Bakıda qadın iki kişini bıçaqlayıb. Məlumata görə hadisə sentyabrın 15-i saat 9 radələrində Sabınçı rayonu Məştağı qəsəbəsində qeydə alınıb. Səlyan rayon sakini 1982-ci il təvəllüdlü Vəliyeva yaşadığı evdə qonşusu Lənkəran rayon sakini 1978-ci il təvəllüdlü Quliyevi və qeyri-rəsmi nigah münasibətində olduğu 1983-cü il təvəllüdlü Dadaşovu bıçaqlayıb. Quliyev qarın nahiyəsindən daxilə nüfuz edən, Dadaşov isə qol nahiyəsindən xəsarət alıb. Bildirilir ki, bıçaqlanan şəxslərin ikisi də keçmiş məhkumdur. Vəliyev və polis əməkdaşları tərəfindən saxlanılıb. Faktla bağlı Sabunçu rayon polis idarəsində cinayət işi açılıb araşdırma aparılır.